geniş miktarda hazırlıklar yapılmaktadır. Bakının infrastrukturunun muhasirleştirilmesi süratle devam ettirilir. Çünkü şehir Avrupa'nın yüksek seviyeli imançıları ve azarkeşlerini karşılamaya hazırlaşır. 2013 yıl yanvar 17'sinde Azerbaycan Respublikası Prezidenti İlham Aliyev Bakı 2015 yılı bağlı Teşkilat Komitesi'nin yaradılması hakkında sərəncam imzaladı. Komiteye Azerbaycan'ın birinci hanımı Heydər Aliyev Fondunun Prezidenti, Azerbaycan Milli Olimpiya Komitesi İcraiyyə Komitesi'nin üzvü, UNESCO ve İSESCO'nun xoşməramlı səfiri Mehman Aliyev səfirliyidir. Azərbaycan dövləti və xalqı ölkəmizdə ilk Avropa oyunlarını təşkil edən qürur duyur. Oyunlara hazırlanış və təşkilat komitəsinə güclü dəstək göstərir. İyunun 12-sində Bakı Avropanın 2 həftədən bir qədər artıq müddətdə müjdələnəcək. Qitənin ən mötəbər və yüksək səviyyəli idman hadisəsinə qoşulmağa çağırır. Onlar həm də bu sahədə fəaliyyət göstərən peşəkar heyətə malikdir. Bakı 2015 Avropa oyunları idmanın 20 müxtəlif növünü nümayiş etdirəcək. O, olimpiya və qeyri-olimpiya idmanına keçməsidir. Birinci il aprelin 17-sində Azərbaycan Respublikası Prezidentinin iştirakı ilə rəsmi açılışı keçirilən 7000 tamaşaçı tutumuna malik Milli Gimnastik Arenasının dünya standartlarına cavab verən təlim məşq obyektləri daxildir. Yeri gelmişken 68.000 nefertli milli stadyon atletika yarıştı. O cümleden açılış ve alınış tarafından ev sahibi edeceğiz. Bakı oyunları 2 hafta arasında bütün Avrupa yakından izleyeceği hücuma heyecanına kurulmaları sürekli gösterir. Avrupa oyunları farklı su polosu ile yanaşı, çimenli futbolu, futbolu yarışlarının geçirileceği basketbol ve çimenli oyunları var.